İsmailovda şadlıq saraylarının birində keçirilən toy mərasimində mübahisə düşüb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupunun baş inspektoru, polis baş leytinantı Mahir Məsimov məlumat verib. Onun sözlərinə görə mübahisə zəminində bəy Abuzər Tahirli və onun qardaşı İlkin Tahirli bıçaqlanıb. Hadisəni törədən şəxsin İsmailov şəhər sakini Hafiz Ağazadə olduğu müəyyən olunub. Onun saxlanılması istiqamətində zəruri istintaq tədbirləri davam etdirilir. Faktla bağlı cinayət işi başlanılıb. İstintaq aparılır. Bəyin atası Nəriman Səfərəliyev hadisədən sonra ürək tutmasından vəfat edib deyə inspektor bildirib.